Allah Resulü sallallahu aleyhi ve sellem İbn Abbas radıyallahu anhümeye tövsiyedir. Hansı ki o tövsiyeni balaca uşaq, yani o vaxtı İbn Abbas radıyallahu anhüme balaca idi. Ola bilsin 11, 12, 10 yaş var idi. Ve Peygamber sallallahu aleyhi ve sellem dünyasını dəyişəndə 13 yaş olub. Ve o tövsiyeni əzbərləyir ve onu ümmətə çatdırır. Ve ümmət de ondan çok büyük derecede faydalanır. Hansı ki hədisdə keçir İbn Abbas radiyallahu anhümədən Qale kuntu xalfə Rasulillahi sallallahu aleyhi ve selleme yevmən. Yəni, mən bir gün Peyğəmbər sallallahu aleyhi ve sellemin, yəni minikdə, tərkindəydim. Fəqalə ya gulam, inni uallimuka kəlimət. Deyir ki, ey oğlan, ya da ey oğlum, mən sənə bir neçə kəlimə öyrədəcəyim. İhfadillaha yahfadık. Allah'ı koru, Allah seni korusun. İhfadillaha tecidhu tucahak. Allah'ı koru, Allah'ı karşında taparsan. İza sa'alta fes'alillah, istediğin zaman Allah'tan iste. Ve iza ista'anta fasta'in billah, ve kömek ve yardım istediğin zaman Allah'tan iste. وَعَلَمَ أَنَّ الْأُمَّةَ لَوْ اجْتَمَعَتْ عَلَى أَنْ يَنْفَعُوكَ بِشَيْءٍ لَمْ يَنْفَعُوكَ إِلَّا بِشَيْءٍ قَدْ كَتَبَهُ اللّٰهُ لَكَ. Bil ki bütün ümmet toplaşarak sana bir menfaat vermek isteseler, Allah'ın yazdığından artık bir menfaat verebilmezler. وَلَوْ اجْتَمَعُوا عَلَى أَنْ يَضُرُّوكَ بِشَيْءٍ لَمْ يَضُرُّوكَ إِلَّا بِشَيْءٍ قَدْ كَتَبَهُ اللّٰهُ عَلَيْكَ. Ve bil ki onlar toplaşarak sana bir zarar dokundurmak isteseler, Allah'ın yazdığından artık bir zarar dokundurabilmezler. Rufiatil aqlam ve ceffetis suhuf. Artık kalemler kaldırılmış ve sayfeler kurumuştur. Yani artık mesele yani beledir. Yani bu hadisi gerek her bir insan ezberlesin. Çünkü burada müminler için onları maraqlandıran büyük faydalar vardır. Ve xüsusən də yani bu günlərdə, hansı ki bu günlərdə Allah Teala'nın korumasına daha büyük ihtiyaç duyulur. Allah Teala'nın rəhmətinin nazil olmasına, bəlanın qaldırılmasına ve həmçinin her yerde müsəlmanlara üz veren o sıxıntıların qaldırılmasına ihtiyaç duyulur. Ve həmçinin məsuliyyət də Allah karşısında olan məsuliyyət də böyükdür. Və bu barədə olan hər hansı bir səhlənkarlıq, yəni insanın yəni geri dönməsinə və yaxud yolunu azmasına səbəb olur. Çünki onlar həm özlərindən, həm də başqalarından duaları ilə, namazları ilə və həmçinin Allah Teala'nın Allah'ı, Allah Teala'nın korumalarıyla soğuştururlar. Eğer onlar səhlənkarlığa yol verseler ve özlerini de başkalarını da artık müsibetlere məruz koymuş olurlar. Ve şək yoktur ki, bu büyük bir məsuliyyətdir ve burada olan səhlənkarlığa göre de insan yani sorumludur. Ve birinci elə insan öz nəfsinin haqları haqqında, sonra digər insanlar Allah haqqında sorumludur. Ümumiyyətlə bu hədis yani ən əzəmətli hədislərdən sayılır. Çünki bu hədis özündə İslamın büyük qapılarını əhatə etmişdir. İbn-i Rəcəb Rahiməullah deyir ki, bu hədis özündə əzəmətli tövsiyələr əhatə edir və ümumi qaydaları, dinin qaydalarını özündə əhatə edir. Hətta alimlərdən bəzilər demişdir ki, mən bu hədis haqqında və bu hədisin mənaları haqqında düşündüm və məni dəhşət bürüdü. Və
Ve hemşinin bu hadis hakkında olan cahilliğime göre büyük teessüf hisleri geçirdim. Ve hemşinin manalarını az anladığıma göre. Demeli bu hadisi düşünmeye, anlamaya büyük yani ihtiyacımız var. Çünkü burada azametli tövsiyeler var, ehateli kaydalar vardır. Ve hemşinin bundan sonra da insan yani geçen ömrüne göre hansı ki faydasız keçirir ve ona göre təəssüflənməli ve yerde kalan ömrünü de faydalı keçirmeye çalışmalıdır. Ve kul burada keçir ki ihfazillaha yahfazka. Allah'ı koru, Allah seni korusun. Yani kul Rabbini necə koruyor? Ve bu hadisin şerhine başlayarken İbn Abbas radiyallahu anhuma deyir ki mən Peygamber sallallahu aleyhi ve sellemin terkindeydim. Ve bu da Peygamber sallallahu aleyhi ve sellemin tevazukarlığından sayılır. Ve Peygamber sallallahu aleyhi ve sellem uzun kulağında belini minerdi, hemçinin katırında ve aynı zamanda terkine de insanları mindirerdi. Ve bundan ele bir ki bunu bundan boyun kaçırmazdı veya da böyle bir işte tekebbürlük etmezdi. Ki yani bu nedir bu uzun kulaktı diyerek yani bundan uzaklaşmazdı. Hatta terkine balaca uşağı da götürerdi. Ve bu da Peygamber sallallahu aleyhi ve sellemin tevazukarlığıdır. Ve deyir ki, ben Peygamber sallallahu aleyhi ve sellemin yani terkindeydim. Ve bu da İbn Abbas radiyallahu anhüme üçün de bir yani fəxirdir. Yani Peygamber sallallahu aleyhi ve sellemin yani terkinde olması. Ve Peygamber sallallahu aleyhi ve sellem de daima tövsiye ederdi etrafında olanlara ve onlar öğreder ve hemçinin onlara doğru yol göstererdi. Ve görendeki bir insanda yani ağıl var, zeka var ve o dini koruyabilir, elim öğrenebilir ve Allah'a ibadet edenlerdendir ve ona tövsiyeler ederdi. Ve hemçinin görendeki ahireti sevir, Rabbini sevir. Ve hemçinin Peygamber sallallahu aleyhi ve sellem İbn Abbas radiyallahu anhuma da bunu görür ve hemçinin onun için dua da etmiştir ki onu dinde fəqih etsin, dini anlayanlardan etsin. Ve hemçinin onun için dua etmiştir ki Allah-u Teala ona təvil öğretsin. Təvil yani burada nəzərdə tutulan təfsiri öğretsin. Yani İbn Abbas radiyallahu anhuma bu ümmetin habrı yani alimi sayılır. Ve deyir ki ona şefkat üslubunda, merhamet üslubunda ve ona hayır isteyerek ya gulamu inni uallimuke kelimet. Yani ey oğlan veya ey oğlum ben sana bir neçe kelime öğreteceğim. Yani bu ifade, bu üslub yani eşiden insanın yani ona olan bir şefkati bildirir ve hemçinin aynı zamanda onun dikkatini çekir. Ben sana bir neçe kelime öğreteceğim. Ve hususen de burada gayrimayenlikte gelmesi yani ona göre de ki yani azdı. Yani bir neçe çok değil ki yani onu ezberlesin. Ve başka rivayette ise gelir ki yenfa'ukallahu bihinne. Sana bir neçe kelime öğreteceğim. Allah Teala o kelimelerle sana fayda verecektir. Ve aynı zamanda onun gayrimenlikte gelmesi o kelimelerin azametli olmasını bildirir. Mühim kelimeler olmasını bildirir ve dikkatli ol, yaxşı qulaq as ve dərk etmeye çalış. Çünkü Peygamber sallallahu aleyhi ve sellem yani mühim olan şeyleri öğretir. Ve buna göre de yani her birimiz de gerek bu hadisi okuyarken ona dikkatli yanaşaq ve hemçinin daha yaxşı anlamağa çalışaq. Ve bu kelimeler Peygamber sallallahu aleyhi ve sellem İbn Abbas radiyallahu anhumaya demiştir. Yani böyle bakanda İbn Abbas radiyallahu anhuma uşağıydı ama onu öğrendi, ezberledi. Ve eşitliği kimi de ümmete çatdırıb ve ümmet de bu hadisten çok büyük fayda elde etmiştir. Demek inni uallimuka kelimet, ben sana bir neçe kelime öğreteceğim. Yani ele bir kelimeler ki onun kıymeti var. Sen onu dinle ve onu götür ve onu ezberle ve ondan sonra düşün ve ona emel et. Çünkü burada senin hayrın vardır, senin islahın vardır. Dünya ve ahiret saadetin vardır burada, bu neçe kelimede. Çünkü Peygamber sallallahu aleyhi ve sellem insanlara, onları Allah'a yakınlaştıran işleri öğretir.
Allah'ın qəzəbindən uzaqlaşdıran işləri onlara öyrədir. Deyir ki, ihfadilləhə yahfadka. Allahı qoru, Allah səni qorusun. Allahı qoru. Və bunu da yəni, bir çox insanlar soruşurlar. Yəni, Allahı qorumaq deyildiyi zaman. Və həmçinin Allah Teala tərəfindən insanın qorunması. Xüsusən də, yəni belə bir, yəni fitnələr dövründə, müsibətlər dövründə və həmçinin ətraf yəni insanın imanına təsir edən şəkillərlə doludur. Və insan yol gedərkən hər tərəf fitnədir. İşə gedərkən, mədrəsəyə gedərkən, universitetə gedərkən, miniyə minərkən və hər tərəfdə belə çirkin şəkillər və yaxud da çirkin adətlər vardır. Bütün bunlar hamısı insanın qəflətə düşməsinə və Allahdan uzaq düşməsinə səbəbdir. Və görürsən, insan biraz yol gedir və dinində zəifliyə düşür, dinində geriliyir. Və yenə istiğfar edir, tövbə edir, salih əməl edir və zikir edir, Quran oxuyur. Və sonra görürsən, yenə bir neçə gün yəni geri qalır, yəni zəifliyir, ona qəflət üz verir və qəlbi sərtləşir. Yenə bundan sonra onun qəlbində imana, salih əmələ yenə istək, şövq yaranır. Və görürsən ki, o halına görə, öz halına görə, imanın zəifləməsinə görə kədərlənir və bundan sonra yenə çıxış yolu haqqında sual verir. Həl nədir? Və Peyğəmbər s.ə.v. buyurur ki, Allahı qoru, Allah səni qorusun. Yəni, əgər insan özü tərəfindən olanı doğruldarsa, Allah-u Teala tərəfindən olan da, yəni Allah-u Teala'nın da onu qoruması mütləq hasil olacaqdır. Yəni, bəzən insan deyir ki, mən namazda qılıram, orucda tuturam, Quranda oxuyuram və qəfildən mənim halım dəyişir. Elə bil ki, halım çevrilir. Və ona cavab olaraq deyilir ki, eyib sənin namazında, orucunda deyildir. Eyib sənin özündədir və səndəndir. Çünki sən Allah-u Teala'nın səni qoruyacaq mərtəbəyə çatmamısan. Çünki Allah-u Teala burada qorumağı vəd verir. Allah-u Teala vədinə xilaf çıxan deyil və Allah-u Teala'nın vədi gecikən deyildir. Deməli, sən özünə baxmalısın. Əgər sən doğrulsaydın, Allah-u Teala'nın qoruması sənə hasil olardı. Və ona görə insan səbəbləri özündə axtarmalı. Hansı səbəblərdir ki, onu bu hala düşürmüşdür və öz əməlini yoxlamalıdır. Çünki onun əməli kifayət qədər deyil, yəni Allahın onu qoruyacaq dərəcədə deyildir. Və onun namazı öz bəhrəsini verməmişdir. Çünki onun nəfsində müsibətlər, fəsadlar və rəzalət doludur. Hansı ki, əməlinin Allaha tərəf qalxmasına mani olur. Və həmçinin onun etdiyi ibadətin bir qiyməti olmur. Nəyə görə? Onun nəfsi çirkabdan doludur. Və buna görə də insan səbəbi axtarmalıdır. Və bunun üçün də yenə hədisin ardını götürürük. İhfaz, ihfazilləh deyildiyi zaman Allahı qoru, yəni Allahın hədlərini qoru, yəni aşma, haqlarını qoru, əmirlərini və qadağalarını qoru. Deməli, Allahı qorumaq deyildiyi zaman, yəni Allah-u Teala'nın insanlar tərəfindən qorunmasına ehtiyacı yoxdur. Amma burada nəzərdə tutulan, yəni Allah-u Teala'nın hədlərini, haqlarını, əmirlərini və qadağalarını qorumaqdır. Yəni, əmirlərini yerinə yetirməklə, və qadağalarından çəkinməklə Allahı qorumaq və hədlərini aşmamaqla insan Allahı qorumalıdır. Necə ki, وَقَالُوا سَمِعْنَا وَأَطَعَنَا Sahabələr dedilər ki, biz eşitdik və itaət etdik. Və həmçinin qadağalar gəldiyi zaman insan qadağalardan çəkinməlidir və qadağalara girməməlidir, düşməməlidir. Və Allah-u Teala'nın Yəni, qadağan etdiyi yerdə səni Allah-u Teala görməməli, yəni orada olmamalısan. Allah-u Teala buyurur, İnnəmə kənə qavləl mümininə İzə du'u iləllahi və rasulihi liyəxqümə beynəhum ən yəqulu səmi'nə və ata'nə Yəni, müminlərin sözü, onlar Allaha və rasuluna tərəf çağırıldığı zaman, onlar arasında hökum verilməsi üçün onlar deyərlər ki, biz eşitdik və itaat etdik. Yəni, sən özünlə Allah-u Teala'nın haram etdiyi şeylər arasında bir sədd çəkməlisən, maniyələr qoymalısan və onlara, qadağalara asanlıqla girməməlisən və həmçinin hədləri də
aşmamalısın. Allah-u Teala'nın koyduğu hədləri, sərhədləri aşmamalısın. Yani Allah-u Teala əməllərdən mübah olanlar, icazəli olan əməllər vardır ki, insan onları yerinə yetirə bilər və onları isə aşmamalıdır. Yəni haram tərəfə keçməməlidir. Və bundan sonra yəni bil ki, Allah-u Teala'nın hədlərini qoruyanlar, Allah-u Teala onları öz kitabında tərifləmişdir. Allah-u Teala buyurur, Hədə mə tuadunə likulli əvvabin hafiz. Yəni bu sizə vəd olunan, hər bir Allah'a tərəf dönən və qoruyan üçündür. Avvab, yəni tez-tez tövbə edən və qoruyan üçündür. Qoruyan, yəni həddləri qoruyan, əmirləri qoruyan və qadağaları qoruyan. Mən xaşiyar rəhmənə bil qayib. Kimdir o kəs? O kəsdir ki, qeybdə, yəni təklikdə rəhməndən qorxur. Və cəə bi qalbin munib və Allahın hüzuruna Allah'a tərəf dönən bir qəlblə gəlir. Udxuluhə bisələm. Və onlara deyiləcəkdir ki, salamatlıqla cənnətə daxil olun. Və bu ayədə keçən əl-həfiz, yəni qoruyan deyildiyi zaman, yəni Allahın əmirlərini qoruyan və həmçinin günahları qoruyan, yəni günahlara düşməyən, haramlardan qoruyan və yaxud da günaha düşsə dərhal tövbə edəndir. Dərhal, yəni tövbə edir. Və yaxud insan gözü, yəni harama sataşırsa, və tövbə istiğfar edir və həmçinin haram dinlədirsə istiğfar edir, bağışlanma dilir və həmçinin vaxtını zay keçirmir, qəflətə düşmür, düşsə belə yenə dərhal, yəni mömin yəni büdürüyə bilər, amma mömin yəni yıxılmamalıdır. Və həmçinin digər xəstəliklərdir, həsəddir, kin-küdurətdir və digər problemlərdir ki, insanın qəlbinə üz verir və müsibətlərdir və bunlarda bəs səhih tövbə necə olmalıdır? Əgər insan asanlıqla bu günahlara düşürsə, bəs tövbə hardadır? Əgər tövbə yoxdursa, onda Allahın qorunmasını insan necə gözləməlidir? Və bəs onda qəlbin salamatlığı hardadır? Yəni, amma bu kəslər, hansı ki, əvvablar, əvvablar kimlərdir? Tez-tez tövbə edənlər. Hansı ki, qoruyanlardır. Onların halı müxtəlifdir. Yəni, onlar Allahın əmirlərini qoruyur və həmçinin günahlarını qoruyurlar. Yəni, birincisi günahlardan uzaq olur və düşsələr belə dərhal tövbə edirlər. Çünki onlar Allah-u Teala'nın sözünü başa düşmüşlər. Əhsahullahu və nəsu. Allah-u Teala saymışdır, onlar isə unutmuşdurlar. Yəni, hər bir şey sayılır. Yəni, insan bilməsin ki, edilən, deyilən sözlər, edilən əməllər yoxa çıxır. Əhsahullahu və nəsu. Allah-u Teala saymışdır, onlar isə unutmuşlar. Başqa ayda buyurur, və kullu sağirin və kəbirin mustatar. Hər bir kiçik və böyük əməl yazılmışdır. İnsanın dediyi, danışdığı, etdiyi hər bir şey yazılır. Qiyamət günü onun qarşısına çıxacaqdır. Sən belə etdin, belə etmisən. Və insan öz səhifəsinə baxacaq. Və səhifəsində həm günahlarını və yaxşılıqlarını görəcəkdir. Və necə ki, Allah-u Teala buyurur, Mə yəlfidu min qavlin illə lədəyhi raqibun əkid. Yəni, onun dediyi elə bir söz yoxdur ki, yəni, onu yazmaq üçün iki hazır mələk olmasın. Və əmirlər içərisində, Allah-u Teala buyurur, Peyğəmbər s.ə.v. buyurur ki, İhfadilləh yəhfaz, Allahı qoru, Allah səni qorusun. Yəni, belə götürdük ki, Allah-u Teala'nın qorunmağa ehtiyacı yoxdur kimsə tərəfindən. Yəni, Allahın əmirlərini qoru yerinə yetirməklə və qadağalarını qoru çəkinməklə və hədlərini qoru aşmamaqla. Və bu qorunması tələb olunan əməllər içərisində, vacib olan əməllər içərisində ən böyüyü namazdır. Allah-u Teala namazı qorunmağı əmr etmişdir. Həfidu alə salavati və salatul vusta. Siz namazları qoruyun və xüsusən də orta namazı. Və həmçin Allah-u Teala namazları qoruyanları tərifləmiş. Vəlləzinəhum alə salatihim yuhafidun. O kəslər ki, namazlarını mühafizə edərlər, qoruyarlar. Və həmçinin Peyğəmbər sallallahu aleyhi və səlləm buyurmuşdur ki, Mən hafəzə aleyhə, kənə ləhu indəllahi əhdun ən yudxiləhul cənnə. Kim namazını mühafizə edərsə, qoruyarsa, Allah qatında bir əhd vardır, söz vardır ki, Allah-u Teala söz vermişdir ki, onu cənnətə daxil edəcək.
Bu diğer hadiste ise men hafıza aleyhin ey salavatul hams kunna lehu nuran ve burhanan ve necaten yevmel kıyame. Yani kim 5 namazı koruyarsa bu namazlar onun için bir nur, bir burhan yani delil ve kıyamet günü bir nicat, kurtuluş olar. Demeli insanın korunması vacip olan emeller içerisinde en azametlisi namazdır. İnsan namazı korunmalı. Yani vaktini korunmalı, vaktinde kılmalı ve hemçin namazın rükunlarını korunmalı, vaciblerini korunmalı, sünnelerini korunmalı ve edeblerini korunmalıdır. Ve hemçinin vaktinde namaza tələsməli ve hemçinin namazdan her hansı bir hakkın ötdüyü zaman, namazın haklarından biri ötdüyü zaman ona kədərlənməli. Ve hemçin namazdan çıktığı zaman yine namaza qayıtmaq niyetiyle çıkmalı. Artık o namaz onun yüklerini, ağırlığını yüngülleştirmiştir. Ve hemçin namazdan çıktığı zaman dünyaya olan yani hərisliyi azalmıştır. Ve ahirete olan meyli ise çoxalmıştır. Ve bu da namazda sevenlerin göz bəbəyidir, sevincidir. Necə ki Peygamber sallallahu aleyhi ve sellem buyurur. Ve cu'ilet qurratu ayni fi salah. Benim göz bəbəyim, sevincim namazda edilmişdir. Lihubbi beyleyimin dünyakum attibu ve nisa. Sizin dünyanızda mənə ətir ve qadınlar sevdirildi. Ve cu'ilet qurratu ayni fi salah. Ama benim göz bəbəyim, sevincim, xoşbəxtliyim, rahatlığım namazda edildi. Deməli, en esas korunması, tələb olunan, vacib olunan əməl namazdır. Kim namazı koruyarsa, Allah Teala onu koruyar. Ve həmçin Allah Teala Maide Suresinde buyurur ki, وَقَالَ اللّٰهُ اِنِّي مَعَكُمْ لَاِنْ اَقَمْتُمُ الصَّلَةِ Allah Teala buyurdu ki, ben sizinle beraberim eğer namazı ikame etseniz. Demedi namaz kılsanız, namazı ikame etmek. Namazı ikame etmek, yani onu korumaktır. Necə qeyd olunduğu kimi, vaxtını korumak, rükunlarını korumak, vaciblerini korumak, doğru, tələb olunan şəkildə yerini yetirmek. Deməli, Quranda gələn o hansı ki fəzilətlər namazı qılanlara yox, namazı qoruyanlara, namazı ikame edənlərə, namazı doğru düzgün, tələb olunan şəkildə yerini yetirənlərə aiddir. Mesela Allah Teala buyurur ki: "Ve akimis sala inne salate tenha anil fuhşai vel munkar." Sen namazı ikame et. Hakikaten namaz insanı bütün çirkin ve fuhuş amellerden uzaklaştırır. Ve bazen deyirlər ki, falan kəs namaz da qılır, yenə o əməllərindən əl çəkmir. Pis əməllərindən əl çəkmir. Və deyirsən ki, o namazı hələ düzgün qılmır. Necə ola bilər ki? Allah Teala deyir ki, namaz çəkindirir. Allah Teala'nın sözündə yalan ola bilməz. Deməli, əgər çəkindirmirsə, deməli onun namazında problem var. Namazı hələ düzgün qılmır insan. Namazı onu çəkindirəcək formada hələ qılmır. Çünki Allah Teala əqimis salə, namazı iqamə et deyir. Hansı namaz insanı çirkin əməllərdən çəkindirir? İqamə olunan namaz, düzgün doğru qılınan namaz. Və həmçinin yenə Bəqərə surəsində. Ona görə bu şeylərə o Quran oxuduğumuz zaman diqqət yetirməliyik. Yəni bu fəzilətlər namazı iqamə edənlərə aid, namazı qılanlara yox. Allah Teala buyurur. Əlif-lam-mim. Zəlikəl-kitabu la raybəfi. Əlif-lam-mim. Zəlikəl-kitabu la raybəfi. Yani bu kitab hiçbir şək şüphe olmayan bir kitabdır. Hudən lil-muttaqin. Müttəqilərə doğru yolu göstərən kitabdır. Sonra müttəqilərin vəsfi gəlir. Nədir onların vəsfi? Hudən lil-muttaqin əlləzinə yu'minunə bil-qaybi. Sonra və yuqimunə salətə. Deməli, müttəqilərin ən əsas vəsfi qeybə inanır və namazı iqamə edirlər. Deməli, Qurandan faydalanan kimlərdir? Müttəqilərdir. Hansı müttəqilər? O müttəqilər ki, qeybə inanır və namazı iqamə edirlər. Deməli, bu ayədə Allah-u Teala buyurur ki, Hudən lil-muttəqin,
bu Kur'an müttəqilərə doğru yol göstərən bir kitabdır. Yenə Bəqərə surəsində başqa ayədə isə buyurur ki, hudən linnəs və insanlara doğru yolu göstərən bir kitabdır. Ya bu necə olur? Burada deyir ki, insanlara, burada deyir ki, müttəqilərə. Yəni insanlar ümumidir, müttəqilər isə onlardan bir qismidir, az bir qismidir. Yəni ona görə bu ayələrə deyilir zahiri ziddiyyət daşıyan ayələr. Zahirən ziddiyyət, amma Quranda heç vaxt ziddiyyət ola bilməz və ziddiyyət varsa da bizim başımızdadır. Quranda, Quran ayələri arasında heç bir ziddiyyət ola bilməz. Və ona görə alimlər bunun cavabında deyir ki, Quran bütün insanlara doğru yol göstərir. Amma onlardan faydalanan kimdir? Müttəqilərdir. Hudən lil müttəqin. Və bundan sonra, namazdan sonra yenə qorunması lazım olan, vacib olan işlərdən biri də dəstəmazdır. Çünki dəstəmaz namazın açarıdır. Və Peyğəmbər sallallahu aleyhi və səlləm buyurur ki, لَا يُحَافِظَ عَلَى الْوُضُوءِ اِلَّا مُؤْمِنِ Dəstəmazı yalnız mümin qoruyar. Dəstəmazı yalnız mümin qoruyar. Və həmçinin yenə qorunması əmr olunan işlərdən biri də andlardır. İnsan and içibsə gərək andını qorusun. Allah-u Teala buyurur, Maidə surəsi 89-cu ayədə وَحْفَظُ اَيْمَانَكُمْ Andlarınızı qoruyun. Və bir çox insanlar and içir və sonra o and içdiyi andlara biganə yanaşır. Andlarını qorumurlar. Deməli, bunlar hamısı bura daxil. İhfazillah, Allahı qoru. Allahı qoru deyildiyi zaman ən birinci insan namazı qorumalı, həmçinin dəstəmazı qorumalı və həmçinin andları qorumalı və ümumiyyətlə onun nicatına, qurtuluşuna səbəb olan hər bir şeyi qorumalıdır. Və həmçinin insan başını qorumalı, qarnını qorumalı, necə ki, hədisdə gəlir İbn-i Məsud radiyallahu anhudan, deyir ki, Əl-istihyəu minəllah haqqəl həyə ən təhfəzəl rəəsə və mə vəə və ən təhfəzəl batna və mə həvə. Allahdan həqiqi utanmaq, həya etmək, insanın başını və başda olanları qoruması və qarnını və qarnının əhatə etdiyini qorumasıdır. Və başı qorumaq deyildiyi zaman bura aiddir insan qulağını qoruması, gözünü qoruması, dilini haramlardan qorumasıdır. Və qarnını qoruması deyildiyi zaman insan qəlbini qoruması, yəni qəlbin artıq o haramlar üzərində israr etməsindən, həsəd aparmasından, kin küdurətdən və dünya haqqında uzun arzular. Görürsən, insan 60-70 yaşına çatır, bundan sonra yenə 100 il yaşayacaq haqqında ümid edir. Yəni, belə arzular və həmçinin yəni, bəği, yəni qəlbdə olan bir şey azğınlıqdır, nifaqdır. Yəni, bu kimi xəstəliklərdən insan qorumalıdır və ücubdan qorumalı. Ücub hansı ki, təkəbbürlükdür və insan etdiyi əməlləri özündən görməsidir və insanlara qarşı yuxarıdan aşağı baxması və digər xəstəliklərdən qəlbini qorumasıdır. Və eyni zamanda qarnı qorumaq deyildiyi zaman, yəni qarnını haram doldurmaqdan qorumasıdır. Və hədisin əvvəlində də keçir ki, Peyğəmbər s.ə.v yəni sahabələrə deyir ki, yəni Allahdan həya edin və sahabələr deyilər ki, yəni biz yəni həya edirik, utanırıq və onda Peyğəmbər s.ə.v izah edir ki, əsl həya insanın başını və başın əhatə etdiyini və qarnın və qarnın əhatə etdiyini qorumaqla olur. Əgər insan bunları qorumursa, o insan həya etmiş, Allahdan həya etmiş sayılmır. Deməli, burada başa aiddir göz, qulaq, dil. Yəni, bunları haramlardan qoruması. Və qarına aiddir qəlb və bir də qarını haramdan qorumasıdır. Qəlbdə də əsas günahlar, əsas xəstəliklər də qəlbdə olur. Və zahirdə isə gözdür, əsasən də dildir. Eyni zamanda qulaqdır. Və İbn-i Qayyim Rahiməullah buyurur ki, gözlə dilin cinayət dairəsi daha genişdir. Gözlə dilin cinayət dairəsi daha genişdir. Nə üçün? Çünki göz baxmaqdan yorulmur və dildə danışmaqdan yorulmur. Və həmçinin o böyük günahlar,
Yəni şirkdən, Allahdan başqasından istəmək, yardım istəmək və andlar olsun, qeybət olsun, yalan olsun, nəmmamlıq, bunlar hamısı dilləndir. Və ona görə insanları əsas, yəni cəhənnəmə aparan elə dildir. Necə ki, Peyğəmbər s.ə.v. Muaz radiyallahu anh tövsiyə edir xeyir əməlləri və sonra deyir ki, istəyirsən bunları özündə əhatə edəsən, deyir ki, bəli, mübarək dilini çıxardır, deyir ki, kuffə aleykə hədə, bunu qoru. Və Muaz radiyallahu anh təəccüblə soruşur ki, əvvə innə ləmuaxadunə bimə nətəkəlləmu bi, məgər biz danışdığımıza görə, dildir də, danışdığımıza görə hesaba çəkiləcəkmi? Və onda Peyğəmbər s.ə.v. buyurur ki, səkilətkə ummukə ya Muaz, ey Muaz, anan səni itirsin. Yəni, insanları üzü qoylu cəhənnəmə atan onların dilləri ilə biçdikləri, yəni qazandıqları deyilmi? Və həmçinin insanın digər əzalarını da haramlardan qorumasıdır. Və əgər insan qoruyarsa, gözünü, qulağını, dilini və qəlbini haramlardan qoruyar və digər əzalarını qoruyarsa, Allah Teala onu qoruyar, onun imanını qoruyar, onun dinini qoruyar və itaətlərini qoruyar. Və bundan sonra, yəni itaətlərin qorunması deyildiyi zaman, yəni bil ki, yəni sən itaətləri qoruya bilməzsən və həmçinin Allaha tərəf olan bu yolda, bu gedişatında sən sabit qala bilməzsən və doğru düzgün şəkildə gedə bilməzsən, Allah Teala'nın səni qoruması olmasa. Yəni, əgər Allah Teala səni qorumasa, sənə yardım etməsə, yəni bu yolu gedə bilməzsən. İnsan deyə bilməz ki, nə var ki burada? Artıq hər şey aydındır, mən bu yolu gedəcəyim. Gedə bilmir insan, əgər Allahın yardımı gəlməsə. Və nə var ki, insan ondan tələb olunanı yerinə yetirir və onda görür ki, Allah Teala'nın ona yardımı yetişir. Allah Teala onu qoruyur, onu qəlbinə güc, qüvvət verir və onu yayındırıcı və yaxud da həlak edici yolda olan hansı ki maniyələrdir, həlak edici işlərdir, onlardan Allah Teala yəni qulunu qoruyur. Və həmçinin burada qeyd olundu ki, qarını qorumaq deyildiyi zaman insan qəlbini qoruması və eyni zamanda da yəni qarını haram yeməkdən, haram içməkdən və digər məkruhlardan da qorumasıdır. Əgər sən qarnını haramlardan, məkruhlardan, şəhvətlərdən yəni qorumasan, onda insan başlı başına buraxıla bilər. Yəni Allah Teala'nın ona qoruması yetişməyə bilər. Çünki hədisdə Peyğəmbər sallallahu aleyhi və səlləm buyurur ki, İnna Allah tayyibun la yaqbalu illa tayyibə. Allah Teala pakdır, yalnız pak olanı qabul edir. Necə ki, Peyğəmbər sallallahu aleyhi və səlləm başqa bir hədisində bir kişi haqqında danışır, yutilu səfara, uzun bir səfərə çıxıb, əşəf, yəni saçı dağınıq və ağbar, yəni üstünü toz basıb. Yarfa'u yedeyi ilə səmə və əllərini göyə qaldırır. Yaqul, ya Rab, ya Rab deyərək dua edir. Allaha çağırır. O məkəluhu haram, o məşrabu haram, onun yediyi haram, içdiyi haram, geyindiyi haram, və qudiyə bil haram və haramla qidalanıb, fənlə yüstəcəbü lidəlik. Onun duası necə qabul olunsun? Necə qabul olunsun? Əgər qabul olunmursa, necə o Allah tərəfindən qorunsun? Necə Allahın hifsini, qorumasını əldə etsin? Yəni, baxmayaraq ki, bu insanda duanın qabul olunma ədəbləri və yaxud səbəbləri cəm olmuşdur. Birincisi, səfər. Səfər duanın qabul olunma yerlərindən sayılır. Və həmçinin onun zəlil görkəmi, saçının dağınıq olması və üstünün tozlu olması və həmçinin əllərini qaldırması duanın qabul olunma ədəblərindəndir. Və həmçinin ya Rab, ya Rab sözlərinin təkrarlanması, amma onun yediyi, içdiyi və qidalandığı haram olduğu üçün duası qabul olmur. Amma nə vaxt ki, insan yediyinə diqqət yetirərsə, halal yeyərsə, artıq onun qəlbinin, nəfsinin saflaşmasına, təmizləşməsinə gətirib çıxardır. Və eyni zamanda da duası da daha tez, daha yaxın qabul olur. Və eyni zamanda yolu da daha yaxşı şəkildə gedir. Necə bir hədisdə də gəlmiş ki, kulli cismi nəbətə min haram, fənnəru avla bihi, yəni haramdan yetişən, bitən,
Her bir cesed, her bir beden o da ateşe daha layıktır. Yani o insanı Allah Teala necə qorusun. Və bu da sözsüz ki, mühim məsələlərdən biridir. Və həmçinin burada, yəni dil haqqında da müəyyən qədər götürüldü və eyni zamanda burada Peyğəmbər sallallahu aleyhi və səlləm buyurur ki, mən yadman limə beynə lihyəyi və mə beynə ricləyi adman ləhul cənə. Kim iki çənəsi arasında olanı, buna lihyəy deyilir, iki sümük arasında, yəni dilini qoruyarsa və iki ayağı arasında olanı qoruyarsa, mən ona cənnəti zəmanət verirəm. Yəni, insanın haramlardan qorunmasıdır. Ayıb yerini haramdan, zinadan qorunması və digər haram şəhvətlərdən qorunması və həmçinin dilini qorunması. Çünki dilin qorunması ilə digər əzalar qorunur. Hər səhər elə bil ki, əzalar dilə yalvarır və deyirlər ki, istəqam da istəqam nə. Əgər sən düz olsan, biz də düz olacaq. وَاِنْ اِعْوَجَجْتَ اِعْوَجَجْنَا Və sən əyilsən, biz də əyiləcək. Yəni, bizim haqqımızda Allahdan qorx. Və həmçinin başqa hədisdə Peyğəmbər s.a.v. buyurur ki, مَنْ كَنْ يُؤْمِنُ بِاللَّهِ وَالْيَوْمِ الْآخِرِ فَلْيَقْنُ خَيْرًا اَوْ الْيَسْمُدْ Kim Allaha və qiyamət gününə inanırsa, ya xeyir danışsın və yaxud sussun. Demək, bu insanın Allaha olan imanına və qiyamət gününə olan imanına bir dəlildir. Və dildir insanları həlakə aparan. Bəzən insana elə sözlər çıxır, o sözlər insanın cəhənnəmə girməsinə səbəb olur. Necə ki, Əbu Hüreyrə radiyallahu anhdan gələn hədisdə Peyğəmbər s.ə.v. buyurur, اِنَّ الرَّجُلَ لَيُلْقِي بِالْكَلِمَةِ مِنْ سَخَطِ اللّٰهِ لَيَتَكَلَّمْ بِالْكَلِمِ مِنْ سَخَطِ اللّٰهِ يُلْقِي لَهَا بَالًا İnsan deyir, Allahın qəzəbinə gələn elə bir söz danışır, amma onun o qədər dəhşətli olduğunu, Allahın qəzəbinə gəldiyini düşünmür. يَهْوِ بِهَا فِيِنْ جَهَنَّمَ سَبِعِينَ خَرِيفًا Onun səbəbi ilə 70 payız cəhənnəmə yuvarlanır. Əv yəhu biyə fi cəhənnəm əb'alə mə beynə məşriq və məğrib və yaxud da məşriqlə məğribin arası qədər cəhənnəmə yuvarlanır. Və xüsusən də indiki dövrdə bu məsələ daha da dəhşətlidir. Yəni, əvvəllər o danışıqlar ola bilər ki, bir məclisdə olurdu 10 nəfər, 20 nəfər arasında. İndi isə artıq o danışıqlar bütün dünyaya yayılır. Bütün dünyaya yayılır. Yəni, elə bil ki, qeybət ümumi dünya məclisinə çevrilib. Əvvəl qeybət 10 nəfər arasında olurdusa, indi isə ümumi dünya məclisinə çevrilib qeybət. Yəni, insan bir düyməni basmaqla bütün dünyaya yayılır. Yəni, bu da çox təhlükəlidir. Və orada qaldıqca və onun danışığı ilə, onun sözü ilə insanlar fitnəyə düşərsə, Və insan qəbirdə ikən ona günahların gəlməsinə səbəb olur. Hətta Buxarıda gələn bir hədisdə Peyğəmbər s.ə.v. yəni yuxusundan danışır, Peyğəmbərlərin yuxuları da haqdır. Və deyir ki, bir nəfər gördüm, uzanmışdı. Başqa birisi isə onun yəni ağzının bir tərəfindən kəllub deyir. Kəllub yəni oraq kimi bir alətdir. Ağzının bir tərəfindən salır və Qafası, qafa yəni başının arxasına qədər ağzını yırtır. Və sonra ağzını o bir tərəfini belə cırır və bu bir tərəfi yapışır. Və bu cür ona əzab verilir. Və sonra soruşdum ki, o iki nəfərdən, dedim ki, o kimdir? Deyir ki, o kəs deyir ki, evdən çıxdığı zaman bir kəlmə danışır, yəni yalan danışır və danışdığı yalan da üfüqlərə yayılır. Danışdığı yalan üfüqlərə yayılır. Elə bil ki, yəni həmən hədisin təsdiqi indiki dövrdədir. Üfüqlərə yayılır, hər tərəfə yayılır. Yəni, o yalan üfüqlərə yayıldığına görə, yəni ona qəbirdə verilən əzab sayılır bu. Allah qorusun. Allah Teala hətta Nur surəsində, yəni hansı ki o ifk hadisəsi olur və bəzi sahabələr də və yaxud müminlər də o münafiqin o qondardığı o böhtana qoşulur. Və deyir ki, وَتَحْسَبُونَهُ هَيِّنًا Siz onu yüngül hesab edirsiniz. وَهُوَ عِنْدَ اللّٰهِ عَظِيمٌ Və o Allah qatında böyükdür. اِذْ تَلَقَّوْنَهُ بِأَلْسِنَتِكُمْ وَتَقُولُونَ بِأَفْوَائِكُمْ مَا لَيْسَ لَكُمْ بِهِ عِلْمٍ Fikir verin ayəyə, yəni ayəyə gitən Quranın
yani sözleri, yani Kur'an ayetleri çok belagatlıdır. Yani ümumiyyətlə tərcümə olunur, ama o sözlerin yani inceliğine bakanda görürsen ki yani dəhşətli mənalar var. Yani Allah Teala buyurur ki: "İz telaqqawnahu bi alsinatikum." Yani o vaxt ki siz dilinizle telaqqi kabul etmekti. Dilinizle kabul edip ağzınızla danıştınız. Sizin elminiz olmayan bir şeyi, bilmediğiniz bir şeyi. O tahsabunu heyna, siz onu yüngül hesab edirsiniz. Ama o ise Allah katında büyüktür. Ve buradan alimlerle fayda ortaya çıkardır. Yani o demektir ki, yani o söz geldi, eşittiniz ve onu kalbe düşmeye imkan vermediniz. Ve o gelen kimi dilinizden kabul ediniz, ağzınızla danıştınız. Ama necə olmalıydı? İnsan yani, kulağıyla eşitmeliydi ve kalbiyle anlamalıydı ve sonra danışmalıydı. Ve ona göre deyilir ki, müminin dili kalbinin arkasında olur. Mümin insanın dili kalbin arkasında, yani kalbiyle onu anladıktan sonra danışır. Ama münafiqin dili ise kalbinin önünde olur. Hiç kalbine çatmağa koymur. Ve gelen kim onu danışır. Allah korusun. Ve hemçinin bu dil barasında dil gel o beğenilmeyen sözlerdi ve haram sözlerdi. Hansı ki onlar da onlar tarafta o bakımdan insan gerek korusun dilini. Veyahut da ona ne dünyasına da ahirete fayda vermeyen yani bir şeylerden korusun. Ve hemçinin bir hadiste de gelir ki insanın üzürxahlıq dileyecek bir şey demekten korusun. Deyir ki: "İyyaku ve ma yu'tadaru minhu. İyyaku kullu ma yu'tadaru min." Yani sen öyle bir söz deme ki sonra ona göre üzür dileyesin. Öyle evvelce onu deme. Yani bazı insan öyle bir söz deyir ve sonra artık yani üzürxahlıq dilemeli olur. Ona göre bu da mühim meseledir. Ve hemçinin insan burada koruması değil, gözünü ayıp yerine koruması. قُلْ لِلْمُؤْمِنِ يَغُضُّ مِنْ أَبْصَارِهِ وَيَحْفَظُ فُرُوجَهُمْ. Sen müminlere de ki, yani gözlerini korusunlar ve ayıp yerlerini korusunlar. ذَلِكَ اَزْكَى لَهُ. Bu onlar için daha temiz, daha paktır. Hem gözlerini korusunlar ve hemçinin ayıp yerlerini. وَالْحَافِظِنَ فُرُوجَهُمْ وَالْحَافِظَاتِ. Ve o kesler ki ayıp yerlerini koruyarlar. Demeli ayetleri tedebbür ederken de tedebbür ne demekti? İnsan bile ayetler okuyor ve sonra onu ona emel edir. Özüne erz eder. Eğer özünde bu günahlar varsa yani onu özünden uzaklaştırmaya çalışır o günahları. Eğer bunu okuyor sonra yine insan harama bakmasında devam edirse demeli o demektir ki o insan Kur'an'ı tedebbür etmemiştir. Ve Allah Teala buyurur ki: "Efela yetedebberunel Kur'ane em ala kulubin akfaluha?" Meğer onlar Kur'an'ı tedebbür etmezler mi? Yoksa onların kalplerinde kıfıl mı var? Kilit mi var? Yani Allah Teala Kur'an'ı okuyup Kur'an'ı düşünmeyenleri, tedebbür etmeyenleri yani kınıyır, mezemmet eder. Ve eğer bir insan böyle ayeti okuyor, "Kul lil mu'minine yaguddu min absar." Sen müminlere de ki gözlerini haramdan çevirsinler. Ayıp yerlerini korusunlar. Bunu okuyor yine yola düşen kimi gözünü açıp bırakırsa, demek o insan diyor Allah'ın kelamını tedebbür etmemiştir. Demek insan ayeler geldiği zaman ve hususen ya eyyühellezine amenu onu özüne erz elemelidir. Eğer emirlerde sehlenkarlık varsa onu düzeltmeli. Veya herhangi bir günahları varsa ve ona tövbe etmeli. Eğer yok tövbe etmirse okusa bile Kur'an'ı o tedebbür edenlerden sayılmır. Yani kime fayda verir? Tedebbür edenlere fayda. Yani Kur'an ümumiyyətlə tedebbür olunması için nazil edilmiştir. Kitabun enzelnahu ileyke mübarakun liyeddebberu ayati ve liyetezekkeru ulul albab. Bizim sana nazil ettiğimiz bu kitap mübarek bir kitaptır. Ne için nazil edilir? Ayelerini tedebbür etsinler diye. Ve ağıl sahipleri de ibret alsın diye. Yaxşı, bununla kifayetlenir. Ardı var. Devam ettirerek. Ve sallallahu ala nebine Muhammed ve ala alihi ve sahbihi ve sellem.